Niye? Kimden alım aliment? Al. Verilir axı. Belə pis oğram, mən verirəm, o birisilər verir. Verməz axı, çın, əyini yiyirəm anası. Mama yıxıldım. Nətər verməyəndə tutulur. Az verməyəndə tutulur. Mamam öldü gəlir. Ala bilər deyə, ala bilər. Artıq ala bilin yəni. Sizin bu arada əsəri futbol deyirəm. Az belə... Az yoxu verməyəm, olmaz. Sənə hamısın bəxti gətirir. Sizin sayənizdə məşhur. Alimentdən də çox bulaq olur. Sən hamın bəxti gətirdi, bir dənə mənim bəxti. Aliment də verirəm, nə bilim, nə ağzına gələn deyilən də mənəm. Boş qabın dibi də mənəm. Hər şey mənəm. Alimenti də verir, onu da verir, bunu da verir. Soxsun yani, ya. Hörmət yoxdur da. Mənim görəsən keçmişmuşum baxır. Bax utan, ay cındır. 2 dənə aliment verir bu. 2 dənə sən birinə verə bilmirsən. Boyuvu yerə soxun. Ah, buran and olsun. Bir gün basarlıq edeyim uşağa aparmışam. Halal olsun sənə. And olsun bəlkə.